Ağstafada yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayonun Qırlı kəndindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan 2 VAZ-2106 markalı mini avtomobilləri toqquşub. Qəza zamanı bir nəfər 1964-cü il təvəllüdlü Abbasov Muraz Tofiqoğlu xəsarət alıb. Hadisə yerinə DP əməkdaşları və təcili tibbi yardım briqadası cəlb olunub. Hazırda xəstənin vəziyyəti kafi qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.